Şəfqət Əlikbəyrova 1922-ci il oktyobrun 20-sində Bakıda anadan olmuşdur. 1937-ci ilində 15 yaşından musiqi müsabiqəsinə qalib gəlmiş və öz çıxışı ilə Üzeyir Hacıbəyov, Seyid Rustamov kimi sənətçilərin diqqətini cəlb etmişdir. Şəfqət Ələktəbərova asil Seynalı adına Musiqi Məktəbində Hüseynqulu Saraqiskinin sinifini bitirdikdən sonra səhnə yaradıcılığına başlamışdır. Mikro, Bu opera teatrında keçirilən yekun konsertdə Şəfqət Ələktəbərova Qarabağ şikəssəsini oxuyub və Fatma Mehraliyeva və Rəqulağa Məmmədovlarla birlikdə üçlüyə daxil olub. Bu müsabiqə Şəfqət Ələktəbərovanın peşəkar musiqi sənətinə gəlişinin əsasını qoyub. Peşəkar məğənni karyerasına Üzeyir Hacıbəyovun dəvəti ilə Azərbaycan Dövlət Xorunda başlamışdır. 1938-1945-ci illərində Azərbaycan Dövlət Mahnı Bərek ansamblının solist oldu. 1945-ci ildən etibarən Azərbaycan Dövlət Filarmoniyasının solisti oldu. Şəfqi Tələşkərovanın ifasında səslənən xalq mahnıları, muqamlar və steker mahnıları Azərbaycanda çox böyük məşhurluq qazanır. Keçmiş SSR-ın bir çox şeirlərində Fransa, İskitilə, Şurman tərəf, Qazaxıstan, İran, Türkiyə, Polşa və digər xarici ölkələrdə oğurlu çıxış edən Şəfqi Tələşkərovanın reportajlarına Sevgah qatar şahnəs kimi muğamlar, Azərbaycan bəstəkarlarının və Orta Şərq xalqlarının mahnıları daxil idi. Azərbaycan mahnıları və muğamları ilə bərabər Türk, Fars və Ərəb dillərində də mahnılar oxuyub. Şəfqət Ələkbərova 70 yaşından 1933-cü il Peydanın 7-sində Bakı şəhərində vəfat etmişdir və onun cənazəsi Fəxrəx xiyabanda dəfn olunub.